çiç onu görürdüm. Luke'un da birinci saçı. Dikkatli olmak lazımdır. Dikkatli olmadıysa rassalam. Mübarek. Qafil mənə elə baxdı ki, elə bil mən dayanmalıydım, bu yola çıxmalıydım. Bu millət nə vaxt qeybət eləməyi dayandıracaq? Mənə baxırlar, məndən danışırlar. Bu ne inir? Bu ne sürmeydi axı? A seriyasdan sonra minməli sən məni. Geçirəm üstümə su. Bilərəkdən baxır maşına, maşının burnuna. Mənə biraz yaxınlaşmaq istəyir. Bu video görənlərin içində bilirəm yazacaqlar ki, orada sən ötmə əməliyyatı edə bilərdin axı, niyə yandın, niyə sürət azaltdın avtobusun arxasına. Sürətimi azaltmağın da səbəb budur ki, bilmirəm bir kamerada bilindi yoxsa yox, eşidildi ya yox. Kərəm edib keçmək istəyirdim, amma önümdəki avtobus mühərikinin dövriyyə səsini artırmasını hiss etdim. Bu səbəbdən sürətimi azaltdım, fikrimiz də üst-üstə düşürdü. Bildim ki, mən də oradan keçməyə davam edeceğim. Bu avtobus da tərpənsə, qalacağım solda önümdə olan və avtobusun arasında. Bu səbəbdən sürətimi azaltdım, avtobus tərpəndi, mən də rahat yoluma davam etdim.
Onu tez keçin.